Bakıda qarlı və çoğunlu hava şəraiti ilə əlaqədar isinməyə ehtiyacı olanlar üçün çadırlar quraşdırılır. Ehtiyacı olanlar burada həm isti çay içə, həm yeməyə, həm də dincələ bilir. İsinmək üçün çadırların quraşdırılması Bakı Şəhər İcra Hakimiyyəti və Regional İnkişaf İctimai Birliyi arasında imzalanmış əməkdaşlıq memorandumu çərçivəsində həyata keçirilir. Regional İnkişaf İctimai Birliyi gəncləri həm də bayırda olan insanları isinmək üçün çadıra dəvət edirlər. İsti çaya və yeməyə ehtiyacı olduğu ilə maraqlanırlar. Görürsünüz burada atapleyni var, istilik var, ışık var. Küçədə avtobusdan qalan olur da, işe dedim gez gelen zat bugün seherden bu faaliyet gösterdi. Gezi saat 12'ye kadar faaliyet gösterecekti bu formada. Soyuqdu, marşrutu gözlüyorum. Marşrut gez geldiğine göre geldim buraya. Sığınacaq geldiler. Çayımızı verirler, yemeğimizi verirler. Sağ olsunlar, Allah kömeler olsun. Kızınırıq, birazdan yine gideceğim marşruta. Gelmeyin gözlüyorum, gideceğim. İsinmə çadırların quraşdırılması memorandumuna əsasən əlavə olaraq şəhərin müxtəlif 4-5 yerində də xüsusi çadırların quraşdırılmasına başlanılıb. Çadırlar qarlı hava şəraitinin bütün günlərində açıq olacaq. Bu işin nəzarəti Regional İnkişaf İctimai Birliyinin könüllüləri və İcra Hakimiyyətinin əməkdaşları icra edəcək.